First of all, thank you Evvela for bizi kabul ettiğiniz için, Brüsel'i ziyaret ettiğiniz için size teşekkür ederiz. Böyle bir hususi məqamda bizi kabul ettiğinize ve bize bu müsahibinin aparılmasına imkan verdiğinize göre teşekkür ederiz. Geosiyasi vəziyyət nöqteyi nəzərindən böyük miqyasda Avropa İttifaqı ve onun konuşları nöqteyi nəzərindən kiçik miqyasda çok maraqlı məqamdır. Buna göre size teşekkür ederim. İlk önce ben Ermənistanla hazırki vəziyyət hakkında sizden soruşmak istedim. Hazırda vəziyyət nə yerdədir? Biz bir aydan da az olan müddətdən əvvəl sərhəddə ölümcül toqquşmaların olduğunu bilirik. Elbette ki, her iki taraf məsuliyyəti bir-birinin üzerine atır. Bu son hadiselerdə neyin baş verdiğini ve hazırki vəziyyətin neden ibarət olduğunu bilmək istəyirəm. Müharibə bitəndən bəri bir ildən çox müddət keçib ve ümumiyyətlə, vəziyyət nisbətən sabitdir. Rusiya sülh məramlı qüvvələrinin Qarabağda məsuliyyət daşıdığı ərazidən danışırıqsa, vəziyyət Ermənistan-Azərbaycan sərhəddində olan vəziyyətlə müqayisədə daha çox sabitdir. Bunun səbəbi isə Ermənistanın, əfsuslar olsun ki, qisas almaq cəhdlərindən vaz keçməməsidir. İkinci Qarabağ müharibəsində məğlubiyyət onlar üçün çox ağırlı oldu. Bu məğlubiyyət demək olar ki, onların 30 ildir davam edən yenilməz ordusu, gücü, əsgər və komandirlərinin cəsarəti haqqında müharibə təbliğatını və ideoloji zəminini darmadağın etdi. 44 gün davam edən müharibə zamanı Ermənistan ordusu tamamilə məhv edildi və onlar ötən ilin 10 noyabr tarixində kapitulyasiya aktına imza atmaq məcburiyyətində qalaraq bizim 44 günlük müharibədə geri almadığımız əraziləri geri qaytarmağa razılıq bildirdilər. Buna görə də Ermənistan cəmiyyətində, siyasi spektrumda revanşizm əlamətləri görünür. Buna görə də Rusiya sülh məramlılarının xidmət etdiyi ərazidə buna imkanın olmadığını dərk edərək, onlar dövlət sərhədində hərbi təxribatlar törətməyə cəhd edirlər. Digər məsələ isə ondan ibarətdir ki, Azərbaycan və Ermənistan arasında dövlət sərhədi təyin olunmur. Buna səbəb, 90-cı illərin əvvəlində hər iki ölkənin müstəqilliyinin bərpasından dərhal sonra Azərbaycanın həmin hissəsinin işğalının baş verməsi idi. Buna görə həm fiziki, həm də siyasi olaraq sərhədləri demarkasiya və delimitasiya etmək mümkün deyildi. Beləliklə, keçən ilin noyabrında ikinci Qarabağ müharibəsi bitəndə həmin ərazidə iqlim şəraiti digər ərazilərdən fərqli idi. Uca dağlar və qarla dolu bir ərazi idi. Bu ilin may ayında qar əriməyə başladı və bu baş verən kimi Azərbaycan ordusu dövlət sərhədinə tərəf hərəkət etməyə başladı. Və bu sərhədin hardan keçməsi ilə bağlı olan anlayışımıza əsasən dövlət sərhədində mövqe tutdu. Yəni, hadisə belə olub və əfsuslar olsun ki, Ermənistan Azərbaycanın hər hansı bir səbəb olmadan Ermənistanın ərazisinə müdaxilə etməsi ilə bağlı iddialar irəli sürməyə başladı. Beləliklə, biz öz ərazimiz hesab etdiyimiz ərazidə dururuq və Qarabağ müharibəsinin bitməsindən sonra lap ilk günlərdən Ermənistana sərhədlərin demarkasiyası üzərində işləməyə başlamaq və delimitasiya üzrə birgə işçi qrupunu yaratmağı və ərazidə bütün mübahisələri masa üzərində aydınlaşdırmağı təklif etdik. Müharibə bitəndən sonra bu bir ildən çox olan müddətdə Ermənistan tərəfindən dövlət sərhədində hərbi təxribatlar törətmək üçün bir neçə cəhd edilib. Onların hamısı uğursuz oldu. Bütün bu səylər nəticəsində onlar öz hərbi mövqelərini itirdi və Azərbaycan dövlət sərhədində mövqelərini gücləndirdi. Eyni hal keçən ay baş verdi. O zaman onlar bilərəkdən
Azərbaycan ordusuna qarşı qəsdən təxribat törətdilər. Bu bir neçə gün davam etdi və ilk günlər ərzində atəş açılmadı. Çünki Azərbaycan əskərləri həmin ərazinin onlara aid olmadığını və getməli olduqlarını onlara başa saldı və onlar da getdilər. Lakin bizə qarşı artilleriya hücumlarına başladılar və bizdə bir neçə nəfər həlak oldu və yaralandı. İndi vəziyyət sabitdir. Biz özümüz heç nə planlaşdırmamışdıq. Əks halda biz dayanmazdıq. Noyabrın 16-sında baş vermiş toqquşma bir gündən az davam etdi. Səhər başladı və axşam saat 6-7 radələrində bitdi. Beləliklə, biz bunu planlaşdırsaydıq, biz dayanmazdıq. Çünki Ermənistanın istənilən yerdə bizi dayandırmaq üçün hərbi bacarığı yoxdur. Bizim belə planlarımız yoxdur və buna görə də biz dayandıq. Biz sülh istəyirik. Yetərincə müharibə oldu. Biz sabitlik, proqnozlaşdırma və Ermənistan tərəfindən istənilən revanşizm cəhdlərinin riskinin sıfır səviyyədə olmasını istəyirik. Buna görə biz onların bütün manevrlərini, yenidən qruplaşmalarını və bizim üçün təhlükəli ola biləcək hərbi potensial yaratmaq üçün bütün cəhdlərini çox yaxından izləyəcəyik. Bunun baş verdiyi görsək, təhlükəni dərhal aradan qaldıracaq və onlar bunu bilirlər. Beynəlxalq oyunçular da bunu bilir. Müsbət dinamika görsək, biz əlbəttə ki, bundan yararlanacaq və sülhün gücləndirilməsinə öz töhfəmizi verəcəyik. Cənab Prezident, sizcə Ermənistanla sadəcə atəşkəs deyil, real sülh sazişi haqqında nə zaman danışmaq olar? Yəqin ki, bu sualı Ermənistana ünvanlamaq lazımdır. Mən dəfələrlə açıq bəyanat vermişəm ki, Azərbaycan Ermənistanla sülh danışıqlarına və sülh razılaşması üzərində işləməyə başlamağa hazırdır. Bu vaxta kimi Ermənistan rəhbərliyindən heç bir cavab verilməmişdir. Mən bu cür bəyanatları 6 aydan çoxdur ki, dəfələrlə etmişəm. Bu onların sülh istəmədiyini göstərir. Çünki imzalandığı təqdirdə sülh razılaşmasının əsas müddəalarından biri də hər iki ölkənin ərazi bütövlüyünün qarşılıqlı tanınması olacaq və Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımaq istəmir. Bütün dünya Azərbaycanın ərazi bütövlüyünü və Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Ermənistan nə ərazi bütövlüyünü tanıdığını, nə də tanımadığını söyləyir. İkinci Qarabağ müharibəsindən əvvəl onlar deyirdilər və onların baş naziri açıq şəkildə bildirmişdi ki, Qarabağ Ermənistandır və nöqtə. Bu bəyanat əslində danışıqlar prosesini məhv etdi və onların keçən yaşadığı acı məğlubiyyətin elementlərindən biri idi. Lakin indi Ermənistanın sanki bu məsələ ilə bağlı heç bir mövqeyi yoxdur. Biz çox açıq şəkildə deyirik ki, dərhal Ermənistanla hər tərəfli sülh razılaşması üzərində danışıqlara başlamaq istəyirik. Sizin dediyiniz kimi, bu atəşkəs razılaşması yox, tam sülh razılaşması olacaq. Lakin ümid edirəm ki, yəqin Avropa tərəfdaşları Ermənistanı bu mövqeyinin gələcəyinin olmamasına inandıra biləcəklər. Azərbaycanla sülh razılaşması olmazsa, hesab edirəm ki, onlar yenə də gələcəkdə əziyyət çəkə bilərlər. Siz indi sərhədləri təkrar açmaq istəyirsiniz. Əlbəttə ki, bu sual əvvəlki sualla bağlıdır. Ermənistanla münasibətləri normallaşdırmaq üçün siz sərhədləri açmağa hazırsınızmı və bunun baş verməsi üçün şərtlər nədir? Bəli, biz sərhədləri açmaq istəyirik. Bu vaxta kimi Azərbaycanın, Ermənistanın və Rusiyanın baş nazirlərinin müavinlərinin rəhbərliyi etdiyi üç tərəfli işçi qrup çərçivəsində bir neçə dəfə danışıqlar baş tutub. Bu, işçi qrupunun əsas məqsədi və vəzifəsi kommunikasiyaların açılmasıdır. Danışıqların bir neçə mərhələsi nisbətən uğurlu olur. İndi Azərbaycan və Ermənistan arasında dəmir yolu əlaqəsinin açılması ilə bağlı tam razılıq var və biz Ermənistan sərhədi istiqamətində azad edilmiş ərazilərdə sökülmüş dəmir yolu xəttini tikməyə başlamışıq. Eyni zamanda, əvvəlki aylarda Ermənistan avtomobil yolunun açılmasına etiraz edirdi. Lakin, indi biz onları bunun qaçılmaz olduğuna inandıra bilmişik və onlar da bununla razılaşır. Beləliklə, anlaşma var. İndi biz bu dəhlizləri Azərbaycandan keçən Ermənistana gedən və sonra Azərbaycan Respublikasının Naxçıvan Muxtar Respublikasına gedən Zəngəzur dəhlizinin hüquqi rejimini müzakirə edirik.
Burada bizim hələ də açıq qalan müəyyən məsələlərimiz var. Lakin hesab edirəm ki, hər iki ölkə bunun baş verməli olduğunu qəbul edir və yeri gəlmişkən, keçən ay Soçidə Prezident Putinin təşəbbüsü ilə keçirilən üç tərəfli görüş zamanı biz kommunikasiyaların açılmasından açıq şəkildə bəhs edən bəyannaməni qəbul etdik. Beləliklə, bu baş verəcək. Yeri gəlmişkən, hava məkanı artıq aktivləşir. Beləliklə, Bakıdan Naxçıvana uçan Azərbaycan hava yolları Ermənistan hava məkanından keçməyə başlayıb. Ermənistan baş naziri ilə görüşün keçirilməsi Brüsseldə elan olunduqda Avropa İttifaqının bəyanatında deyilirdi ki, niyyət firavan və sabit Cənubi Qafqaz naminə gərginliklərin aradan qaldırılması yollarını tapmaqdır. Əlbəttə ki, mən Ermənistan ərazisindən keçən bu dəmir yolunu və avtomobil yolunu düşündüm. Lakin Brüsseldəki görüşdən nələri gözləyə bilərik? Bunu söyləmək çətindir, çünki biz bugün keçiriləcək görüşün nə ilə nəticələndiyini görməliyik. Lakin biz Avropa Komissiyasının və şəxsən Avropa İttifaqı Şurasının prezidenti cənab Charles Michelin fəaliyyətini çox yüksək qiymətləndiririk. O, Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşması üçün zəminin yaradılmasına çoxlu töhfə verir. Prezident Michelin bu yay regiona səfəri çox məhsuldar olub. Yeri gəlmişkən, hər iki ölkənin müdafiə nazirləri arasında birbaşa əlaqələrin yaradılması ilə bağlı olan onun təşəbbüsü də işləyir. Beləliklə, indi bu kommunikasiya kanalı artıq səmərəlidir. Bu, Avropa Komissiyasının Cənubi Qafqazda sabit mühitin yaradılmasına şərait yaratmağa və gələcəkdə üç Cənubi Qafqaz ölkəsi arasında qarşılıqlı əlaqənin üçtərəfli formatının yaradılmasına imkan yaratmağa istəkli və hazırlıqlı olduğunu açıq-aydın göstərir. Azərbaycanın mövqeyi tamamilə açıq və aydındır. Biz sülh istəyirik. Müharibə istəmirik. Biz müharibəni utduq, biz qalibik və bu reallıq nəzərə alınmalıdır. Dağlıq Qarabağ münaqişəsi həll olunub. Dağlıq Qarabağın qondarma statusu ilə bağlı və ya buna bənzər hər hansı müzakirələrə qayıdış yoxdur. Biz onu özümüz güc yolu ilə, siyasi vasitələrlə həll etdik. Biz BMT Təhlükəsizlik Şurasının qətnamələri qəbul olmamdan 27 il sonra bunu bir tərəfli qaydada həyata keçirdik. Və bu, ilk növbədə Ermənistan tərəfindən nəzərə alınmalı olan yeni reallıqdır. Çünki post-müharibə vəziyyətinin gedişatından gördüyümüz qədəri ilə əsas beynəlxalq oyunçular artıq yeni reallığı qəbul edir və gələcəyi bu yeni reallığı əsaslanaraq qurmağa çalışırlar. Ermənistan Azərbaycana qarşı istənilən düşmənçilik əməllərindən çəkinməli, Azərbaycana qarşı ərazi iddialarından çəkinməlidir. Çünki mən bir neçə dəfə demişəm ki, bizim Ermənistana qarşı ərazi iddialarımızın olması üçün çox tarixi səbəblərimiz var. Onlar sülh razılaşması üzərində işləməli və 21-ci əsrdə normal davranışa riayət etməlidirlər. Biz istənilən halda qonşuyuq, heç birimiz başqa planetə köçməyəcəyik. Ona görə də biz xalqlar arasında təmaslar da daxil olmaqla münasibətlərin normallaşması üçün yavaş-yavaş, addım-addım təməl hazırlayaraq yanaşı yaşamağı öyrənməliyik. Biz açıq şəkildə demişik ki, buna hazırıq, lakin hələ ki, Ermənistan tərəfdən heç bir müsbət işarə almamışıq. Mənə elə gəlir ki, Ermənistanda daxili vəziyyət və bayaq qeyd etdiyim kimi, müharibədə məğlubiyyətlərindən sonra məyusluq və yumşaq desəm, narazılıq, şişirdilmiş gözləntilər, hərbi və siyasi potensiallarının qeyri-real qiymətləndirilməsi səbəbiylə onların cəmiyyətində bir növ psixoloji travma yaratdı. Ona görə də Ermənistan hökumətinin Azərbaycanlılara qarşı nifrətin aşılanmasına əsaslanan
ictimai rəyinin arxasında dayanmaması və normallaşma prosesində öndə getməsi vacibdir. İctimai rəy formalaşdırılmalıdır. Ermənistanın inkişafı üçün yeganə yolun Azərbaycanla əlaqələrin normallaşdırılması, Türkiyə ilə əlaqələrin normallaşdırılması, qonşu olmaq, düşmən qonşu deyil, normal qonşu olmaq və ərazi iddialarından çəkinmək məqsədi ilə insanları inandırmaq üçün mühüm addımların atılması vacibdir. Düşünürəm ki, əgər bu formula Ermənistan hökuməti və siyasi elita tərəfindən qəbul edilsə, bizim irəliləyiş üçün şansımız var. Bizə gəlincə isə, bizim mövqeyimiz açıq-aşkardır. Mən bunu dəfələrlə açıq şəkildə dilə gətirmişəm və bir daha deyirəm ki, biz Cənubi Qafqaz üçün sülh istəyirik, sabitlik, təhlükəsizlik və çiçəklənən gələcək istəyirik. Sizcə burada, Brüsseldə Avropa İttifaqının rəhbərliyi altında təmas, Soçidəki son görüşdən nə ilə fərqlənir? Demək istəyirəm ki, görünür, cənab Putinin rəhbərliyi altında artıq çox işlər görülüb. Siz Brüsseldəki təmasların fərqi barədə nə deyərdiniz? Səmimi desək, mən heç bir fərq görmürəm. Çünki mən iki ölkə arasındakı münasibətlərin normallaşmasına kömək etmək üçün Rusiya və Avropa İttifaqının həqiqi istəyini görürəm. Əks halda onlar bu danışıqlarda bizimlə vaxt sərf etməzdilər və bizim vaxtımızı almazdılar. Rusiya və Avropa İttifaqı əsas beynəlxalq oyunçulardandır. Onların görəcəyi çox iş var, çox geniş gündəlikləri var və əgər onlar bu məsələni müzakirə etmək məqsədi ilə Azərbaycan və Ermənistan liderləri ilə görüşmək üçün bir dəfə deyil, mütəmadi olaraq vaxt sərf edib səy göstərirlərsə, bu o deməkdir ki, onların əsl istəyi kömək etməkdir. Və biz bunu qiymətləndiririk. Biz burada hər hansı rəqabət görmürük. Baxmayaraq ki, bəziləri düşünə bilər ki, bu bir növ rəqabətdir. Qətiyyən belə deyil. Bizə gəlincə, biz görürük ki, bu səylər bir-birini tamamlayır. Bu səylər sülh prosesini dəstəkləyə bilər. Mən onu da bilirəm ki, Prezident Putin və Prezident Mişel arasında təmaslar olub. Onlar Azərbaycanla Ermənistan arasındakı münasibətlər də daxil olmaqla bir çox məsələləri müzakirə ediblər. Düşünürəm ki, uzun müddətli sülhdə maraqlı olan beynəlxalq ictimaiyyətin, təsisatların, ölkələrin bu səyləri çox müsbət nəticə verə bilər. Çünki uzun illər davam edən işğaldan və düşmənçilikdən sonra beynəlxalq oyunçular prosesə bir mənalı şəkildə dəstək nümayiş etdirməlidirlər. Və əgər Ermənistan sülh sazişinin hazırlanmasında bizimlə əməkdaşlıq etməyə razılaşsa, sözsüz ki, fəsilləri formalaşdırmaq, əsas prinsipləri formalaşdırmaq və həll tapmaq üçün bizim beynəlxalq təcrübəyə, beynəlxalq tərəfdaşlara ehtiyacımız olacaq. Beləliklə, mənim gözləntilərim bununla əlaqədardır. Sözsüz ki, hər şey bugünkü üçtərəfli görüşün necə keçməyindən asılı olacaq. Lakin bizim mövqeyimiz aydındır. Biz bura pozitiv dinamikanı gücləndirməyə gəlmişik. Beynəlxalq Ədalət Məhkəməsinin sonucu bəyannaməsi sizin hökumətinizdən. Mən olduğu kimi oxuyuram. Erməni milli və ya etnik mənşəyini hədəfə alan İrqi nifrət və diskriminasiyanın təhriki və təbliğinin qarşısını almaq, 2020-ci il münaqişəsi ilə əlaqədar əsir götürülmüş və saxlanılan bütün şəxsləri zorakılıq və bədən xəsarətlərindən qorumaq və onların təhlükəsizliyini və qanun qarşısında bərabərliyini təmin etmək üçün lazımi tədbirlər görməyi xahiş edib. Mən sizdən soruşmaq istəyirəm, vəziyyətlə bağlı bu istiqamətdə hansı addımlar atılıb? İlk növbədə mən demək istərdim ki, beynəlxalq məhkəmə həmçinin bizim Ermənistana qarşı işimizlə bağlı ilkin rəyini açıqlayır. Mən deyərdim ki, indiyədək bu qurumun qəbul etdiyi qərar balanslaşdırılmışdır. Əgər siz Ermənistana verilən tövsiyəni oxusanız, yəqin ki, daha dəqiq və daha israrlı ifadələr görəcəksiniz. Bizə gəlincə,
Azərbaycanda bizim dövlət siyasətimiz münasibətlərin normallaşdırılması məqsədi daşıyır. Ona görə də bu bizim mövqeyimizdir və mən bunu açıq şəkildə bəyan edirəm. İctimai rəyə gəlincə, başa düşmək lazımdır ki, demək olar ki, 30 il ərzində Ermənistan işğal olunmuş ərazilərdə Azərbaycan mədəni irsinə qarşı soyqırımı törədib. Bizim şəhər və kəndlərimiz yerlə yeksan edilib. Avropa və dünyanın digər yerlərindən olan jurnalistlər də daxil olmaqla, minlərlə ziyarətçi onların bizim tarixi abidələrimizə, şəhər və kəndlərimizə etdiklərini öz gözləri ilə görür. Ağdam mövcud deyil, Füzuli mövcud deyil, tamamilə yerlə yeksan edilir və bunlar, bütün bunların qəsdən dağıdılması və dini abidələrimizin məhvi birinci Qarabağ müharibəsi zamanı deyil, işğal dövründə törədilib. 67 məsciddən 65-i tamamilə dağıdılıb. Yerdə qalan 2 məsciddə onlar Azərbaycanlıların heysiyyatını təhqir etmək üçün donuz və inək saxlayıblar. Ona görə də təbiidir ki, Azərbaycanda çox sayda insan, xüsusilə əzizlərini itirən, ərazilərini itirən insanların Ermənistana qarşı mənfi hissləri var. Bu təbiidir. Mən, xeyr, müharibə başa çatıb, indi gəlin dost olaq desəydim, bu səhv olardı. Bu vaxt aparacaq. Lakin məsələ dövlət siyasətindədir. Mən artıq dəfələrlə demişəm ki, tariximizdəki bütün bu faciəvi hadisələrə, dağıntılara, Xocalıdakı soyqırıma baxmayaraq biz səhifəni çevirməliyik. Əgər gələcəyə baxmaq, stabil vəziyyət yaratmaq, yeni müharibə riskini tamamilə minimuma indirmək istəyiriksə, səhifəni çevirməliyik. Bizim siyasətimiz budur. Saxlanılan şəxslərə gəlincə, ikinci Qarabağ müharibəsi başa çatandan sonra Azərbaycan Ermənistandan qabaq bütün hərbi əsirləri azad etdi. Beynəlxalq müşahidəçilər bunu sübut edə bilər. Hazırda saxlanılan şəxslər hərbi əsir hesab edilə bilməzlər. Çünki onların əksəriyyəti noyabrın sonunda müharibə başa çatandan demək olar ki, 20 gün sonra işğaldan azad edilmiş ərazilərə terror aqları törətmək üçün göndərilib. Onlar bu terror aqlarını törədiblər. Nəticədə bir neçə hərbiçi və mülki şəxs həlak olub və onlar saxlanılaraq məsuliyyətə cəlb ediliblər. Onların bəziləri humanitar məqsədlərlə azad edilib. İndiyədək biz 100-dən çox saxlanılan şəxsi azad etmişik. Cinayət törədənlər isə mühakimə olunub. Beləliklə, bu insanlar heç bir beynəlxalq konvensiya ilə hərbi əsir hesab edilə bilməzlər. Digər məsələ ondan ibarətdir ki, saxlanılan şəxslərin bəziləri, biz onları geri qaytarandan sonra, onlardan 10-unu 10 gün əvvəl qaytarmışıq, Ermənistanda həbs olunub. Bu bizə, bu insanlara, onların qohumlarına çox ciddi bir siqnaldır. Biz onları Ermənistana qaytarmışıq, onlar isə həbs ediliblər. Ola bilsin ki, onlar bu şəxslərə işgəncə verəcəklər. Onların çox sərt təcrübəsi var. Çünki bizim əsirlərin Ermənistan həbsxanasındakı dəhşətli vaxtlar barədə danışdıqları onu göstərir ki, bu insanlar çox ağır işgəncələrə məruz qalacaqlar. Ona görə də əgər biz daha çox adam qaytarsaq, onlar həbs olunacaqlar. Bu, real faktor və bunu təsdiq etmək olar. İcazə verin, hərbi əsirlərlə bağlı bir daha soruşum. Çünki təkcə Ermənistan tərəfdən deyil, beynəlxalq təşkilatlar tərəfindən də birbaşa iddialar var ki, onlarla insan var, heç kim əslini bilmir. Bu yaxınlarda hərbi əsirlər sizin ərazilərinizdəki mina xəritələrinin təqdim edilməsi müqabilində dəyişdirilib. Mən bilmək istərdim, bu şəxslərin siyasi varmı və siz saxlanılan həmin şəxslərin siyasını paylaşmağa hazırsınızmı? Siz iddia edirsiniz ki, onlar terrorçudurlar. Digər tərəf iddia edir ki, onlar hərbi əsirdir. Bizim adlar və sayın göstərildiyi siyahını əldə etmək imkanımız varmı? Burada heç bir sir yoxdur. Siyahı bəllidir, beynəlxalq təşkilatlar və ermənilər də bundan xəbərdardır.
For instance, məsələn, as a result noyabr ayının ortalarında hərbi təxribat həyata keçirərkən 30-dan artıq erməni hərbisi saxlanılıb. Onların biri yaralı idi və bizim həkimlər onun qeydinə qaldılar. O əməliyyat olundu və sağalan kimi biz onu geri qaytardıq. Bu həqiqətdir və təsdiqini tapmış məsələdir. Həmin qrupa daxil olan daha 10 nəfər də geri qaytarılıb və onların bir çoxu artıq Ermənistanda həbsdədir. Beləliklə, Ermənistanın noyabrdakı hərbi təxribatı nəticəsində təqribən 30, ötən ilin noyabrından bəri isə 40-a yaxın hərbiçisi əsir düşüb və biz bu rəqəmləri gizlətmirik. Ermənistan tərəfinə əsirlərin ad, soyad və təvəllüdləri ilə bağlı siyahı təqdim edilib. Yəni, onların bundan xəbəri var, beynəlxalq təşkilatların məlumatı var. Biz bunu gizlətmirik. Çünki burada sir yoxdur. Eyni zamanda məhkəmələrin qərarları ictimaiyyətə açıqdır və hər kəs əsirlərin sayını bilir. Lakin yenə də deyirəm, bu ədalət mühakiməsi məsələsidir. Onlar o şəxslər ki, cinayət törətməyib, azərbaycanlıları qətlə yetirməyib, onlar geri qaytarılıb. Artıq qeyd etdiyim kimi, belə şəxslərin sayı 100-dən artıqdır. Məndə olan məlumata görə, xırda cinayətlər törədənlər yüngül cəzalar alıb. Ancaq azərbaycanlıların qətlində əli olanlar məhkəmə qarşısında cavab verməlidir və bu istənilən ölkədə belədir. Bir daha deyirəm, bu şəxslər 2-ci Qarabağ müharibəsinin başa çatmasından 20 gün sonra saxlanılıb. Onlar 26 noyabr tarixində azad olmuş ərazilərə göndərilib və ötən ilin dekabr ayının əvvəllərində saxlanılıblar. Növbəti qrup isə qeyd etdiyim kimi bu ilin noyabrında saxlanılıb və burada mənzərə tamamilə şəffafdır. Həmin şəxslərin hərbi əsir kimi qiymətləndirilməsi və hərbi əməliyyatların dayandırılması razılığına əsasən Ermənistan tərəfinə qaytarılması ehtimalı varmı? Dediyim kimi onlardan 10 nəfəri 10 gün bundan əvvəl qaytarılıb. Proses humanitar əsaslarda davam edir. Biz heç vaxt yox deməmişik. Ancaq proses Azərbaycan qanunvericiliyi çərçivəsində ədalət və humanizm üzərində qurulmalıdır. Bu faktorların vəhdəti mövcuddur. Proses gedir. Onun davam edəcəyini istisna etmirik. Burada nəyin nə vaxt baş verəcəyini deyə bilmərəm. Ancaq proses gedəcək. Təbii qaz məsələsinə toxunmaq istəyirəm. Bildiyiniz kimi, son vaxtlarda Avropa İttifaqının qaz ehtiyatları azalmaqdadır. Qazın qiyməti isə artır. Bizim üçün ən əsas qaz təchizatçısı, idxalımızın 40%-nin payına düşən Rusiya ilə münasibətlərdə gərginlik var. Münasibətlər özünün ən pis dövrünü yaşayır. Azərbaycanın iqtisadiyyatı neft və qaz ixracına əsaslanır. İxrac bazarları isə Avropa İttifaqı və Qərbdir. Siz hazırki vəziyyəti necə təhlil edərdiniz? Avropa İttifaqı və ümumilikdə region, hazırki böhranın öhdəsindən necə gələ bilər? Əvvəla demək istəyirəm ki, biz iqtisadiyyatımızın şaxələndirilməsi, neft və qaz sahəsindən asılılığın azaldılması üzərində fəal çalışırıq. Bizim ümumi daxili məhsulumuzun strukturuna nəzər salsanız, neft və qaz faktoru 50%-dən aşağıdır. İxraca gəldikdə isə, əlbəttə, bu bizim əsas ixracımızdır və təbii qaza gəldikdə bu ixrac artmaqdadır. Hazırda qazın qiyməti ilə bağlı necə deyərlər, böhranın səbəbi mənə məlum deyil və səmimi desəm, bu məni maraqlandırmır. Biz isə öz növbəmizdə ev tapşırığımızı yerinə yetirirdik. Neft və qaz sektoruna milyardlarla ölçülən sərmayə cəlb edirdik və 21-ci əsrin ən mühüm infrastruktur layihələrindən olan Cənub qaz dəhlizi üzərində çalışırdıq. Həmin layihə ötən ilin son günündə başa çatdırılmışdır.
layihənin 4-cü segmenti, Trans-Adriatik Qaz Kəməri 2020-ci ilin 31 dekabr tarixində istismara verildi və həmin vaxtdan bizim Avropaya ixracımız başladı. Bundan əvvəl bizim ixrac bazarımız əsasən Türkiyə və Gürcüstan idi. Beləliklə, bizim qazımızı yeni alan ən böyük istehlakçı İtaliyadır. Sonra isə Yunanistan və Bulqaristandır və burada coğrafiyanı genişləndirmək üçün potensial mövcuddur. Bu il artıq biz Avropa İttifaqına 7 milyard kubmetrdən çox təbii qaz ixrac etmişik. Gələn il biz 9 milyard kubmetr, 2023-cü ildə isə 11 milyard kubmetr qaz ixrac etməyi planlaşdırırıq. Bu rəqəm arta da bilər. Ancaq bilirsiniz ki, qaz bazarı neft bazarından fərqlidir. Burada müqavilələr əvvəlcədən bağlanmalıdır. Hazırda ixrac etdiyimiz qaz həcmlərinə dair müqavilələr boru kəmərinin istifadəyə verilməsindən öncə bağlanır. Qaz sahəsində biznes bu şəkildə aparılır. Beləliklə, hasilatı artırmaq və ya Avropa İttifaqının yeni üzvləri ilə əməkdaşlığı planlaşdırmaq üçün praktiki səviyyədə danışıqlar aparılmalı, həmin bazarın potensialı və Avropada qaz infrastrukturu sistemlərinin bağlılığı qiymətləndirilməlidir. Bilirəm ki, hazırda Avropada yeni bağlantılar üzərində iş gedir. Yəni, bunu planlaşdırmaq lazımdır. Çünki bizim qazımız uzunmüddətli müqavilələr əsasında satılır və biz müqavilələri 100% yerinə yetiririk. Azərbaycan Avropa İttifaqı üçün etibarlı tərəfdaşdır və əlbəttə bu mövzu daima bizim gündəlikdədir. Mənim qiymətləndirməm ondan ibarətdir ki, bizim nəhəng təbii qaz ehtiyatımız var. Biz Avropaya təbii qazın ənənəvi təchizat marşrutlarından daha qısa marşruta malikik və bizim mənbə Avropa bazarı üçün yenidir. Siz artıq qeyd etdiniz, Avropa İttifaqı və Avropa İttifaqına üzv olmayan bəzi ölkələrdə hasilatın səviyyəsi azalır və hamımız bilirik ki, bəzi dövlətlərin enerji strategiyasına dair qərarlarından irəli gələrək, Avropanın təbii qaza ehtiyacı artacaq. Azərbaycan Avropanın etibarlı tərəfdaşı və dostudur. Təsəvvür edin, Azərbaycan Bakıdan İtaliyaya qədər uzanan, bir hissəsi dənizin dibi ilə gedən 3500 kilometrlik boru xəttini inşa edir. Yəni, hər şey hazırdır və qaz idxal olunur. Burada görüləcək iş Avropa Komissiyası və bizdən daha artıq həcmdə qaz almaq istəyən və ya yeni həcmdə qaz idxal etmək arzusunda olan ölkələrlə təmas qurmaq və danışıqlara başlamaqdan ibarətdir. Ötən həyata keçirdiyiniz yeni qaz dəhlizi TAP layihəsinə cənab Putinlə söhbətlərinizdə has been something that has been brought out with in conversations with Mr. Putin. Is this something that worries Mr. Putin because it represents an alternative to Russian gas? Meseledir mi? No. Xeyr, il ərzində müntəzəm olaraq görüşməyimizə və tez-tez telefon söhbəti aparmağımıza baxmayaraq, səmimi desəm, biz heç vaxt Prezident Putinlə bu məsələni müzakirə etməmişik. O, bu məsələni heç vaxt qaldırmayıb, çünki zənnimcə bu rəqabət məsələsi böyük mənada şişirdilib. Bizim təchiz etdiyimiz qazın həcmi Rusiyanın təchizatı ilə müqayisə edilə bilməz. Rusiyanın Avropaya ixracı 100 milyardlarla kubmetr təşkil edir və bu rəqəm artmaqdadır. Bizim Avropaya ixracımız, dediyim kimi, rəqabət təşkil etmir və biz heç vaxt buna rəqabət kimi baxmamışıq. Bizim üçün bu bir kommersiya layihəsi idi. Bu gün bütün boru kəmərləri və infrastruktur hazır olduğu üçün Avropa və digər ölkələrə qaz təchizatının əsas mənbəyi olan Şahdəniz yatağının daxili gəlirlilik dərəcəsi artıb. Yəni, o kommersiya baxımından çox cəlb edici olub. Biz nəhəng qaz ehtiyatlarına malikik və bizim bazara ehtiyacımız var idi. Bizim üçün bazar hara ola bilərdi? Bu, Rusiya ola bilməzdi. Çünki Rusiya özü ixracatçıdır.
Bu Gürcistan da olabilmezdi. Çünkü onun gaza olan ihtiyacı nispeten azdı. Bu Türkiye olabilirdi. Oradan ise Avrupa. Biz məsbələ də etdik. Türkiye'ye ixraz 2006-cı ilə başlandı və həcm getdikcə artırdı və daha sonra Avropaya ixraz başlandı. Yəni bizim üçün bu bir komersiya layihəsidir, lakin onu siyasiləşdirdilər. Təəssüf ki, böyük mənada bunun heç bir mənası yox idi və Rusiya Federasiyası və onun rəhbərliyi məsələnin əsl mahiyyətini anlayır. Bizim qazımız heç bir halda alternativ deyil. Bu yalnız istihlakçıların ihtiyacı olduğu əlavə həcmdir. Məsələn, bugün bizim qazımız Türkiyənin ihtiyacının 20%-ini və Gürcistanın ihtiyacının təqribən 90%-ini təmin edir. Qazımız Avropaya artıq nəql edildiyindən biz Avropa İttifaqının bəzi üzv ölkələrinin ihtiyaclarının əhəmiyyətli hissəsini təmin edəcəyik. Sonuncu sualım dronlar haqqındadır. Ermənistanla müharibədə dronların sizdə olması çox mühüm əhəmiyyət təşkil edirdi. Bu haqda düşüncələrinizi bilmək istərdim. Səhv etmirəmsə, sizdə İsrail və Türkiyə texnologiyası əsasında hazırlanmış dronlar var. Bilmək istəyirəm ki, bu dronlar indi dünya satışına çıxarılacaqmı? Onları müstəqil şəkildə istehsal etmək və dünyaya satmaq imkanınız var. Dünya bunda maraqlıdırmı? Ümumiyyətlə, bu müasir müharibənin və dronların müasir müharibələrin zəruri bir elementinə necə çevrilməsini əks etdirir? How drones have become part, essential part of this modern wars. Bəli, bu beynəlxalq hərbi mütəxəssislərin ümumi dəyərləndirməsidir ki, Azərbaycan 21-ci əsrin müharibəsini apardı. Bizdən əvvəl heç kim müharibəni bu cür aparmayıb. Təkcə dronlar deyildi, çox dəqiq kəşfiyyat var idi. Qeyd etdiyiniz kimi, hər iki ölkədə, Türkiyə və İsraildən olan dronlar inteqrasiya olunmuşdu. Bizdə olan İsrail dronları, kəşfiyyat dronları və kamikadze dronları idi. Türkiyə dronları, kəşfiyyat dronları və qırıcı dronları idi. Və bunları bir hərbi əməliyyatda birləşdirmək asan deyildi. Eyni sözü bizim hava hücumundan müdafiə sistemi barədə demək olar. Bizdə İsrailin hava hücumundan müdafiə sistemi var. Rusiyanın hava hücumundan müdafiə sistemi var, S-300. Bizdə Buk tipli hava hücumundan müdafiə sistemimiz var. Beləliklə, bu hava hücumundan müdafiə sistemlərini birləşdirmək də həmçinin ciddi hədəf idi və hava hücumundan müdafiə sistemlərinin effektiv istifadəsi ilə biz özümüzü böyük faciədən qoruduq. Çünkü Ermənistan bizə qarşı ballistik raketlər ataraq yuxuda olan şəhərləri dağıdırdı. Gəncə şəhəri bir neçə dəfə SCAT raketinin hücumuna məruz qaldı. Onlar yaşayış məntəqələrini dağıtmaq üçün hədəfə alırdılar. Onlar İskəndər M ballistik raketlərindən istifadə etdilər. Bu sonuncu gün Şuşanı dağıtmaq üçün istifadə olunmuşdu. Bir dənə deyildi. Ona görə də bu raketlərin çoxu bizim hava hücumundan müdafiə sistemi tərəfindən zərərsizləşdirilmişdi. Beləliklə, hava hücumundan müdafiə sistemi, dronlar, artilleriya. Dronlar artilleriyaya hədəf göstərirdi. Artıq sir deyil ki, müharibənin ilk günlərində biz Ermənistanın hava hücumundan müdafiə sistemini aşkar etmək üçün kiçik, yüngül təyyarələrdən istifadə edirdik. Pilot tullanırdı və kənd təsərrüfatı məqsədləri üçün nəzərdə tutulmuş kiçik təyyarə mövqələrə gedirdi və Ermənistanın hava hücumundan müdafiə sistemi bu lazımsız hədəfə hücum etmək də özünü aşkar edirdi və sonra biz Ermənistanın hava hücumundan müdafiə sistemini məhv edirdik. This useless target and then bu amillərin birləşməsi, üstəlik ilk növbədə öz həyatlarını qurban verən əsgər və zabitlərimizin motivasiyası və cəsarəti. 3000-ə yaxın Azərbaycanlı öz vətənləri uğrunda həlak oldu. Bütün bu amillər çox çətin coğrafi şəraitdə qələbədə həll edici rol oynadı.
Çünkü biz dağlara çıkmamalıyorduk. Elə şəraitdə ki, ermənilər demək olar ki, 30 il ərzində 6 xət istehkam qurmuşdular. Minalar bastırmışdılar. Yalnız müharibədən sonra bizdə demək olar ki, 200 nəfər minaya düşərək həlak olub və ya yaralanıb. Və sözsüz ki, bütün bunlar bizim qələbəmiz üçün təməl yaratdı. Dronlara gəlincə, biz onları almağa davam edirik. Müharibə başa çatandan sonra biz yeni modifikasiyalar almaq üçün yeni müqavilələr imzaladık və eyni zamanda qeyd etdiyiniz kimi biz qırıcı, kamikadze deyil, kəşfiyyat dronları istehsal edirik və bu dronlar bazara çıxarılır. Azərbaycan 30-dan çox ölkəyə öz hərbi məhsullarını ixrac edir və biz artıq əsas ehtiyaclarımızı ödəyən hərbi sənaye kompleksini inkişaf etdirmişik. Biz bunu davam etdiririk, çünki qeyd etdiyim kimi, hələ də erməni revanşizmi təhlükəsi var. Hələ də sabitliyin pozulması təhlükəsi var. Beləliklə, biz hər zaman sərhədlərimizi müdafiə etməyə hazır olmalıyıq. Müharibənin nəticəsi sizin hərbi məhsullara marağınızı artırıb mı? Bəli, əlbəttə ki. Buna və eyni zamanda bizim təcrübəmizə marağı artırıb. Çünki bizim təcrübəmizi öyrənmək istəyən bir neçə ölkə artıq bizə müraciət edərək bunu necə etdiyimizlə maraqlanıb. Lakin bir daha müharibəyə ilk gündən son günə də rəhbərlik edən Ali Baş Komandan olaraq sizə deyə bilərəm ki, bunu necə etdiyimizi izah etmək çətin olar. Çünki siz bunu hiss etməlisiniz. Çünki biz demək olar ki, 30 il ərzində ermənilərin işğalından, təhqirindən, təkəbbüründən əziyyət çəkirdik. Onlar bütün beynəlxalq təşkilatların sənədlərinə zidd olaraq bizim torpaqlarda oturmuşlar, torpaqlarımızı dağıdırdılar. İddia edirdilər ki, bu torpaq onlara məxsusdur. BMT Təhlükəsizlik Şurası, ATƏT, Avropa Şurası, Avropa Parlamenti, onların hamısı bizi dəstəkləyən qətnamələr qəbul etmişdi. Lakin onlar sadəcə orada oturmuşdular və bəyan edirdilər ki, həmişəlik orada oturacaqlar. Beləliklə, motivasiya, ruh yüksəkliyi və cəsarət qələbəmizin əsas amili oldu. Bu, milli ləyaqət və qürur məsələsi idi. Baxmayaraq ki, bir çoxları bizə bunu necə etdiyimizlə bağlı müraciət etsə də düşünürəm ki, bunu izah etmək üçün uzun illər lazımdır. Vaxt ayırıb müsahibə verdiyinizə görə təşəkkür edirəm. Bugünkü görüşlərinizdə və növbəti günlərdə sizə uğurlar arzulayıram.